Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vessalam ala ashrafil anbiya ve'l mursalin ala neyinim Muhammedin ve ala alihi ve sahbi ecmein. Rabbimiz şükür olsun. Uca Allah'ın salamı, salavatı, hayır duası peygamberimiz sallallahu aleyhi ve sellem onun ehlibeyti üzerine olsun. Uca Allah ta sal bizi, ailemizi, evradlarımızı qorusun. Uca Allah ta bizim bu gözəl vətənimizi qorusun. Uca Allah ta kiminə istiharısı varsa, istəyini asına çatdırsın. Biz əvvəlki Saff surəsindən bir neçə ayələri götürmüşdük və onlardan birisi də 20-ci ayə başdadır: "Nə mulkuhu və ətaynəhu l-hikmə və fasla l-xıtab". Qədibil Quran kəmdə "Oşadadna mulkuhu", yəni biz ona deyirik, əzəmətli bir nəyi verdi? Möhkəmləndirdi onun mülkünü. Yəni Davud əleyhissəlamla söhbət gedir burada. Mülkünü möhkəmləndirdi. Allah təala Davud əleyhissəlamın istədiyi hər şeyi ona nədir? vermişdi. Elə bir mal dövlət vermişdi ki, dünyada olan bütün padşahların mal-mülkündən də böyük çox. Yəni Allah təala istədiyi quluna istədiyi nəniy verir. Allah təala çünki hər şeyə nədir? Qadirdir. Və sonra deyir ki, "O ətaynəl hikmə." Biz ona hikmət verdi. O faslül xitab, hökm vermə, yəni düzgün qərar qabiliyyəti verdi. Baxın, olmuş bir riwayəti qeyd eləyir İbn Kəsir təfsir kitabında. Ənə nəfərəyin min bəni İsrail 2 nəfər İsraildən, yəni mən İsraildən 2 nəfər Davud əleyhissəlamın şəhidə gəldilər və onlardan birisi deyir ki, Davud əleyhissəlam, "Flan kəs mənim, yəni inəyimi oğurlayıb." Yəni mən ondan şübhələnirəm. Yəni iddia edirəm ki, flan kəs. Və Davud əleyhissəlam, yəni ikisindən yanına gəlirlər. Davud əleyhissəlam deyir ki, "Mən sizin məsələnizə sabah baxaram." Gecə yuxuda görür. Çünki peyğəmbərlərə, bəzi peyğəmbərlər alətə yuxu vasitəsilə vahi göndərirdi. Yuxuda deyir ki, ona Amel galeri ki, iddia edən iddia edəni öldür. Həm iddia edən kimdir? Mənim malı oğurlanan. O iddia edir ki, Flankəs oğurlayıb malımı. Amma heç bir dəlil sübutu da yoxdur və Səhər Aşlanda davuzəndəki onu tapın gətirin, deyir ki, sən bu gün qətli öldürüləcəksən. Deyir ki, nəyə görə? Bax, mən nəyin etmişəm? Mən iddia etmişəm. Mənim malım oğurlanıb. Mən nəyə görə öldürülməliyəm? Deyir ki, Bu Allah Taala'dan bir əmirdir. Heç bir yerdə səndədir, bundan qaça bilməzsən. Düşünün. İddia edir, malı oğurlanan öldürülür. Nəyə görə? Göyən ki Davud ərsə əmri verəndə o zaman bir şey etiraf edir. Deyir ki, baxın deyir. Bu gün mən deyir, Davud ərsəm sən mənə ölüm əmrini vermək. O məsələyə görə deyil ki, mən iddia etdim, dəlil sübut gətirə bilmədim, mənim malım oğurlansa belə. Mən deyir onun malı oğurlananın baxın Yəni oğurluqda ittiham edilənin, hansı ki mən onu ittiham etmişdim, onun atasını mən gizlincə öldürmüşdüm. Və hər kəs bilsin ki mən bu gün nəyə görə öldürülürəm. Allahu Əkbər. Yəni heç bir şey gizli qalmır. Altında nədir? Ortaya çıxatdı. Ona görə də ki, bu ətəyinə ul hikmə. Biz ona hikmət bəxş etdi. Və düzgün fasl xitab, düzgün qərar vermə qabiliyyəti nəyədir? Qismət etdi. Ona görə də ki, İbn Abbasə gəlir ki, fəşdədəd. Yəni Heybeti ibn İsra, İsrail İsrail adla içərisində Davud əleyhissalamın hörməti çox böyük idi. Çünki bu vaşadad nəmülkə onun mülkünü deyir, möhkəmləndirdi. Və sonra buyurur Allahu Quran-Kərimdə Davud əleyhissalam haqqında buyurur. Wa hal ataqennebe al-hasmi iz tasawwar al-mihrab. Yəni Davudun yanına mübahisə üçün gələnlərin hadisəsini bilirsənmi? Izdekhalu ala Davuda. Fa fazi'a minhum qalu la takhaf Hasman baga ba'duna ala ba'd fa hukum baynana bil hak ve la tushtid wahdina ila sira ila sawa'is sira. Divara şub ma dahil oldukları zaman Davud aleyhisselam korkur. Deyle la takhaf korkma. Biz iki nefer mübahise aramızda mübahise var. Onun için gelmişi. Bizim aramızda hüküm ver. Allahu ekber. Haksızlık etme, bize doğruluğu göster. Ən yani Davud Əleslanla mihraba namaz qılarkən divarın üzərindən aşıb girirlər gizli. Davud Əleslan da fəzya yani, qorxur ki, bunlar niyə belə gəldilər? Deyək, yox, biz falan məsələmiz üçün gəlmişik. İnna hada axi lehu 99 na'catan. Wa li na'jatun wahidatun. Fə qala akfilniha wa'izzni fil xitab. Bu mənim qardaşımın تسعون وتسعون نعجتن 99 قوينه ومانم إذا بير دانا قوينه وار الله أكبر فقال أكفلنيها وعزني في الخطاب وده دي كي مانا وره ده سنبزم عرامزنا هكم ور ده دي سنديه قال لقد ظلمك بالسؤال نعجتك إلى نعاجي، وإن كثيرا من الخلطاء ليبغي بعضهم على بعض illa allazina amanu wa amilus salihat wa qalilum ma hum O sənin qoyununu öz qoyunlarına qatmaqla qatmaq istəməsi ilə sənə qarşı haqsızlıq etmişdir. Həqiqətən dədir, şəriklərin çoxları nə edirlər? Bir-birinin malına təcavüz edirlər. Ancaq iman gətirənlərdən, yaxşı əməl sahiblərindən başqa wa qalilum ma hum onlar da əlbəttə ki, azdır. Wa zanna Davud annama fatannahu fastaghfara rabbahu Davud Əli zann etdi ki, deyir, biz onun imtahanı çəkdik, bağışlanma dilədi və xarra raki'an və anab. Və sonra nə idi? Rukya getdi və sonra nə idi? Anab, yəni səcdəyə getdi. Mənasını deyəcək. Fa xafarna lahu zalik. Biz onu bağışladıq və inna lahu indana lazulfa və husama. Onun üçün dedərgahımızda gözəl bir qaydış var. Yəni bu hadisə olmuş hadis iki nəfərlə mübahisəsi gəlməz. İbn Kəsir deyir ki, İsrailiyyətdən çox rivayətlər var. Amma peyğəmbərimiz sallalləyhə və səlləməndən bunlar o iki nəfərin mübahisəsi, bu hadisə kimlərlə o barədə heç bir peyğəmbərimiz sallalləyhə və səlləməndən səhih bir rivayət yoxdur. Gəlib ancaq nədir? Bənin İsraildən olan rivayətlər. Ona görə də, yəni zəifdir. Ona görə də bunu heç qeyd etməyə də ehtiyac da yoxdur. İbn Kəsir öz təfsir kitabında buyurur. "Rifəfə zəminhum" ondan nə eddilər? Qorxdular. Nəyə görə? Çünki mihrabda namaz qılarkən Onlar neynədilər onun evinə divarın üzərindən atlanıb, yəni tullanıb girdilər. Onların girdiyini hiss etməmişdi. Ona görə birdən neynədi? Çəkindi, qorxdu. Ola, deyilə, "Yox, bizdən qorxma. Biz bunun üçün gəlmişik." Yəni bizim aramızda hökmür. Çünki o neynədir? Mənə Obürs qoyunumu da neynəyib? Mənim nədir? Əlimdən alıb. Vəzannə Davud, "Ənnəmə fətənnəhu." Davud əleyhissəlam elə zann etdi ki, biz onu imtahan elədik və qərər rəka'a can yani, səcdəyə getdi və anəb anəb yəni nə demək idi Allahə qayıtdı. Yəni birinci rükiyə gedir və sonra nə edir? Səcdəyə getdi. Yəni İbn Kəssə təfsirdə buyurur. Və həmçinin bu ayədə bu ayənin gəldiyi yerdə nə işarəsi var? Səcdə işarəsi. Yəni Quran-ı Kərimdə hansı ayələrdə ki səcdə işarəsi varsa, deməli biz nə edirik? Səcdəyə gedirik. Baxın peyğəmbərimiz sallalləhu əleyhi və səlləm də həmçinin bu ayəni oxuyarkən səcdə etməsi var. Yəni bu səcdə etməy Ə Kuran-ı Kərimdə ayələrdə işarə var. O aya gəldiyində səcdə edir. Çünki bu nədir? Peyğəmbərimiz sallalləhəm həmin yerlərdə səcdə edib. Peyğəmbərimiz sallalləhəm də səcdədir və deyilir ki, rivayətdə gəlir ki, "Səcdəhə Davud alayhissalam təvbetən." Davud alayhissalam tövbə etdi, səcdə etdi. "Və nəsucuha şükran." Bilirsə, Allah şükürə görə səcdədir. Onun gəl bir insan Quran oxuyanda o səcdə işarəsi gələndə nə edir? Oturduğu yerdən nə edir? Bir dəfə səcdəyə gedir. Davud alayhissalam deyir: Nə göz səcdəti tövbə edərək, bizlər isə Allah'a şükrlədirəy səcdədirik. Belə bir peyğəmbərimiz sallalləmdən rivayet gəlir. Həmçinin baxın, başqa bir rivayet gəlir, deyir ki, Cərarun irələ rasuluna bir nəfər peyğəmbərimizin yanına gəlir deyir ki, "Ey Allahın rasulu, inne ra'aytu fima yaran na'im. Mən yuxuda belə bir şey gördüm. Kendi usalli xalifə şəcərə. Mən dir ağacın arxasında namaz qılırdım. Faqara'tu səcdə fe səcdət. Səcdə ayəsini oxuyanda yuxuda gördüm ki, ağa səcdə etdi." Və səcdədən sonra deyir: "Bu sözləri eşitdim" deyir. "Allahum uktub li indaka ajran. Allahım dər yahında mənə bir savab yaz. Vəcəllī indaka zəxran. Öz dər yahında bir azıqə olsun. Yəni xəzinə olsun bu savab. Və da' və da' biha anha anni vizran. Buna görə mənim bir günahımı bağışla. Və qəbəlhə minni kəma qəbəltəha min 'abdikə Davud. Davudun qəbul etdiyin kimi məndən də qəbul elə." Yəni gözəl bir yuxu görür, gəlir neynəyir Peyğəmbərimiz sallalləmə danışır. İbn Abbasdan rivayət gəlir ki, Peyğəmbərimiz sallalləmdə onun o yuxusundan sonra neylədi? Peyğəmbər sallallə özü neylədi? Səcdəyə getdi. Yəni ümumiyyətlə səcdə işarələrində gələn nədir? İşarə nə üçündür? Biz şükürlə olaraq Allah Taala'ya neynəyirik? Səcdə edirik. Yəni bu Quran-Kərimdə, Əl-Əmizə olan Quran-Kərimdə əlbəttə ki, o səcdə işarələndə hamsında o qeyd olunur ki, burda bu yer çatanda biz Rəbbimizə səcdə etməliyik. Yəni peyğəmbərim s.ə. səciyə ayəyə səcdə eliyib. Yəni bu ayədən çıxan məna budur. Va inna va inna lahu indana lazulfa və husnə mə'ab. Yəni qiyamət günü Allah dərgahında Allah'a ən yaxın qullarına olacaq. Gözəl qayıdış olacaq. Cənnət olacaq kimlərə? Allahın yoluna gedənlərə, peyğəmbərlərin yoluna gedənlərə, həmçinin əlbəttə ki, bunların başında kim gedir? Bütün peyğəmbərlər. Baxın Nəyə görə də ki bu ayənin mənasına gəlir? Allahın adilliyindən. Baxın deyir ki: "El-muxsitun ala manabir min nurin." Adil insanlar qiyamət günü Rəhmanın sağında dey olacaqlar minbərlər üzərində. Subhanallah. O insanlar ki bu dünyada adil, ədalətli olublar. Yəni ayədən çıxan mənalar o Davud əleyhissalam həyətindən söhbət gedir. Yəni adilliyindən. "İnna habbannas ilallahi yawməl qiyama." Qiyamət günü Mənə ən yaxın olan, ən sevimli olan kimdir? Allah'a ən yaxın olan, ən sevimli olan kimdir? Adil insanlar. Allahu akbar. Və Allah Allah'a qiyamət günü ən uzaq olanlar və ən şiddətli əzab görəndə kimlərdir? Zalim olanlar. Allahu akbar. V inna lahu indana la huz la zulfa və husnə məa. Qiyamət günü Davud əleyhissalam üçün də Allah dərgahında böyük bir nədir məqam vardır, rivayətlərə gəlir. Ya Davud Ve sonra buyur inna cealnake halifeten fil ard. Ey Davud biz seni yer üzerinde halife seçti. Yani hüküm sahibi seçtik. Fehkum beynen nas bil hak. Hakla hüküm ver. Ve la tettebil hawa. Nefsi isteklerine uyma. Fe yudilluke an sabilillah. Sen Allah yolundan uzaklaştırar. İnnellezine yudilluna an sabilillah. O, o kesler ki Allah yolundan hazırlarlar və insanları hazırlayırlar. Lehum azabun şedidun. Lehum azabun şedidun. Onlar şiddətli azab gözləyir. Bimanəsu yawmal hisab. Çünki onlar hesab gününü unutmuşdular. Allahu əkber. Həmçinin burada var, vəsiyyət var. Kimlərə vəsiyyət var? Hökmdarların sahiblərinə. Höküm sahibləri, yəni dövlət başları olsun, əlində əlinin altında olan olsun, bir müdir olsun, bir işçi olsun, onlar nə etməlidir? haklı olmalıdır ve insanlara zulüm etmeli değil. Bakın bir gün Walid ibn Abdülmelik yani halifelerden birisi değil ki yanında olanlardan birisine Abu Zur'a'ya değil ki ey halife de mi hesaba çekilecek? Çünkü sen değil kitaplar okumsan yani evvelki kitaplar ve son Kur'an-ı Kerim halife de mi hesaba çekilecek? Yani böyle bir söz soruşur. La ilahe illallah. Değil ki Ey əmrül mömin, ey mömlə əmri. Deyim, yəni aman amanlıqdayam. Mənə heç nə etməyəcəksən, haqqı desəm. Dey, "Dena, qorxma." Dey ki, "Əmrül mömin." Dey, "Sən Allah dər yahında, Allah üçün yaxınsan, yoxsa Davud əleyhissalam?" Dedi ki, "Əlbəttə Davud əleyhissalam." Baxın, inna Allah təala cəmala nubuwwa. Allah ona peyğəmbərlik verdi. Həmçinin xəlifəlik verdi, hökm sahibi idi. Sonra deyik, öz kitabında nə dedi? "Ya Davud, İnne cealnake halifeten fil ard. Seni yer üzerinde halife seçtim. İnsanlar arasında hakla adalet ver. Ve la tettebil hava. Öz nefsine uyma. Fe an sabillâ. Bu seni Allah yolundan azalaştırar. Yani Allah sana dedi Davud Aleyhisselam mülk verenden sonra dedi onu neyin edir? Eğer dedi hakla vermesen azap gözlüyor. O zaman dedi neyin adı? Velid deyiz susla deyiz. Subhanallah. Yani Davud Aleyhisselam kimse olsun hak yolunu azarsa Allah da neyin yer? azab verir. Yani Davud Aleyhisselam bunu demeyle altına ne diyor? hak yolunda allah Allahu Ekber. Lahum azabun şedidun bima nesu yevmel hisab. Yani kıyamet günü hesabı unuttuklar için bu dergahıma gelecek, dergahımıza gelecekler bir gün. Hesaba çekilecek. Unuttuklar için indi ise gelin ey zalimler hesap verin Allah dergahında. Allahu Ekber. Ve sonra ne buyurur? وَمَا vel السَّمَا ve وَمَا بَيْنَهُمَا بَاطِلًا semalar, yerler ve onun içerisinde olanları ne hak yere yaratmıyor Allah Teala. Eksine hak üstüne yaradı. Zalika zannul lezina kafaru küfr düşüncesi necə də pistir. Lillazi. Ne nedir Allah Teala'nın bütün bu yarattıklarını görmediler mi? La ilahe. Fabaylun lillazina Cehennem olsun kafirlere. Em nec'alul lezina amanu və amilü's-salihat iman gətirənlər və yaxşı əməllər görənlərlə kel müfsidina fil-ard fəsad törədənlərlə bir ola bilərlərmi onları biz bir edə bilərlərik bilərsinizmi əlbəttə ki yox onların axirat hesabı başqa iman gətirənlərin hesabı başda ănna gəlil muttaqina kel fujar təqva sahibləri ilə günah sahibləri bir ola bilərlərmi kitabun enzəlnə əleyke mubarak Sənə endirilən bu kitab mübarəkdir, bərəkətlidir. Liya dabbur ayeti, onun ayələrini <cəksətlər> düşünün. Və li yezekara ulul albab, ağıl sahibləri bunu düşünsünlər, öyüd nəsiyələr. Allah tə tay tuta bilməz, tay tutmaz. İman gətirib yaxşı əməl edənlərlə yer üzərində fəsad törədənləri, günah edənləri. Yəni, Allah onları həmişə boyad bu nəyi buyurur? İbn Kəsbi buyurur. Allah bütün kainatı əbəs yerə yaratmayib. Haq yerə yaradıb, haqqı göstərmək üçün yaradıb, haqla batılın arasını ayırmaq üçün yaradıb. Və qiyamət günü hamısını dirildiləcək. Kafirləri şiddətlə əzab gözləyir. Və men xalq nə sema vəl-ard və ma beynəhuma batila. Yəni sənin gördüyün səmalar, yerlər, onun içərisində olanlar Allah əbəs yerə yaratmıb. Odur kafirlərin düşüncəsidir ki, ancaq bu dünya yaradılıb, axirət yoxdur, axirəti inkar edirlər. Əksinə axirət var, qayıdacaqsınız. Kafirlər də ki, onlar etiqad etmirlər. Ona görə şiddətli əzaba düyürkər olacaqlar onlar. Favailun lillezina kafaru minan nar. Vayl olsun onlara. Qiyamət gün onları dirildəcək, Cəhənnəmdə əbədi qalacaqlar. Çünki nəyə görə qiyamət günü dirilməyi, Allah qarşısına gəlib hesab verməyi unutduqları üçün. Allahu Əkbər. Həmçinin Allah buyurur ki, kafirlərlə möminləri Allah tərb tutmaz. Em naj'alullezina amanu va amilussalihat İman gətirənlər və salih əməl görənlərlə yer üzərində fəsat törədənləri və yaxud ki günah edənlərlə təqva sahiblərini Allah təala buyurur bir tay tutmar, tay tutmaz. Onların yeri başqa, bunların yeri başqa. Allah dərgahında iman gətirənlərin yeri başqa, günahkarların isə başqa. Allahu əkbər. Yəni iman gətirənlərin mükafatı var, amma küfr edənlərin isə şiddətli əzab gözləyir. Bunu düşünsünlər deyir Allah təala. O kəslər ki Allahı İnkar edirlər. Yayı, ki, inkar edirlər. Və vaxtdakı axirəti inkar edirlər və vaxtdakı elə zənn edirlər ki, əbəss yerə yalanıblar. Əksinə, xeyr. Ona görə də bir insan zülmdür. İnsanın məhəllinə təcavüz edir, namusuna təcavüz edir. Ola bilər. Ola bilsin ki, Allah təbuddini cəza verməsin. Cəza verməyibsə, şiddətli deməli əzab gözləyir. O deməyə də ki, insan istədiyini etsin. Xeyr istədiyin edəcəksən, edə bilərsən, amma hesab verəcəksən. Onun hikmətindəndir ki, heç kimisə Allah təala zülm etməz. Əksinə, insan öz özünə zülmdür, günahlarla kimisə haqqına girməyi ilə. Bəzən görürsən, kiminsə kiminsə 몸una təcavüz eləyir, namusa təcavüz eləyir, iftiradır. Və sonra insan elə zənn edirlər ki, onun bu dünyada heç nə olmadı. Xeyr, bu dünyada olmayıbsa, onun üçün daha pis axirət, daha şiddətli əzab axirətdə gözləyir. O insan bəlkə də axirətə deyəcək ki, nə olardı bunun əzabını qarşını bu dünyada dünyada görərdim, axirətə Allah saxlamazdı. Subhanallah. Kitabun anzal ilaiki mubarak. Bu ayət deyir, bu kitab mübarək, təbii ağıl sahibləri düşünsünlər, ağlan düşünsünlər, Allah təalan buyruqlarını düşünsünlər. Əbəss yerə deyil. Düşünün ki, Allah qarşısında, Allah dərgahına qayıdacaqsınız və hesab verəcəksiniz. O gün halınız nə olacaq? Mükün əməl edirsiniz, amma öləndən sonra əməl dəftərləriniz bağlanacaq. Alata bu ayədə çox gözəl nəsihətlər verdi. Həmçinin Davud əleyhinsan verdiyi mülkü, bununla bərabər ona mülk verdi, hər şey verdi və nə dedi? Haq haqla hökm ver. Öz nəfsi isteyinə uyma, yox Allah yoluna azarsan. Bəs o insanlar ki, öz nəfsi isteyinə uyur, Allah yoluna azır, içkini üstün tutur, zinanı üstün tutur və ya o insanlar ki, insanları azdırır, özü batil əqidədədir. İnsanları şirkə dəvət edir, küfrə dəvət edir. Onların hal nə olacaq? Özü azıb və üstəlik də insanları azdırır. Onlar əlbəttə ki, ən şiddətli, ən yanğılı cəhənnəm atəşinə düşər olan nə olacaq, Allah qorusun bizləri. Bu dünya fanidir. Nə qədər yaşayacaq ki, bu dünyada? Bu fani dünyaya görə əbədi axirəti unutmaq olar mı? Əbədi axirətə etmək olar mı? Hansı ki, əbədi də orda. La anhum. Bir an bile onlara mahal verilmir. Macal verilmir. imkan verilmir. Azab daimidir. Bir an bile dincelme yoktu Azab da ebedidir. Subhanallah. Ona göre ne diyecek kafirler? Allah'ım ne diyecek? Allah'a da dua edebilmirler. Allah'tan istemeye, Rabb sözünü demeye Allah da onlara icazı vermiyor. Ya Malik, ey Malik. Yani cehennemi alı. Rabbine dua ki ya bizi öldürsün ya da bir gün əzabımızı azadsın. Bir gün. Göy nəyi təmən edirlər? Bir gün əzabsız yaşasınlar cəhənnəmdə. Bir gün deyir ki, yox, əbədi qalacaqsınız orada. Uca Allah sonumuzu gözəl eyləsin. Allah günahlarımızı bağışlasın. Bizi, ailəmizi, övradlarımızı bağışlasın. Bizi, ailəmizi, övradlarımızı bütün müsəlman bacı qardaşlarımızın Rəbbimiz Cənnət əhli eləsin, cəhənnəm əzabını toxundurmasın bizə. Bağışlasın bizləri Rəbbimiz. Validənlərimizin günahlarını bağışlasın, dünyasını dəyişən, uca əl ilə bütün dünyasını dəyişən müsəlman kişi və qadınların, mömin və kişi qadınların günahlarını bağışlasın. Allah utra bizi, ailəmizi, övradlarımızı qorusun. Amin.